mən 15 yaşımdan başlamışam, soğan alağına getmişəm, pomidor alağına getmişəm. Yəni mən ana deyilən bir insan görməmişəm. Gecə gəlirdim, saat 9-da gəlirdim. Palçığın içinə, çamurun içinə soğan yığmağa gedirdim. İndi məni tanıyanlar bilir. Bax yazsınlar yorumlara da. Gedirdim, gəlirdim, tezdən durdum, saat 5-də qaçırdım işə, saat 9-da gəlirdim evə, yorunluğuna gəlib yatırdım. Ona görə də heç kim mənə tərbiyə verməyib. Gözüm açılan kimdə 16 yaşım, 17 yaşımda məni verdi ərə. Mənə deyək ki, qartı, 16 yaşımda mənə deyək qartıyıb qalmışsan evdə. Axırda da qismətimə Orxan çıxdı, onunla da ailə qurdum, götürdü məni qaçdı Bakıya. 20 gün Bakıda qalandan sonra gətirdi anası gələr. Nə toy eləmədilər, nə bir şey eləmədilər. Tələb də eləmədim. Anam, mənim yeğəm olsaydı deyərdi ki, mənim qızım sənin qız uşağı idi, buna toy eləmək lazımdır. Heç kim eləmədi. Sadəcə mənim başlarından elədilər. Mən də məcbur qaldım, yedi, dözdüm, oturdum. Önce gördüm ki, bıçaq boğaza dirənib də, həqiqətən sümüyə dirənib. Mən də dedim ki, boşanmaq qərar verirəm. Atırdı məni Termanın düzündə gedirdi. Bir dözdüm, iki dözdüm, üç dözdüm də gördüm ki, yox. Qaynanam məni tuturdu, yoldaşım məni başıma kötük deyilər, odun kötük, onunla vurmuşdu. Mənim başımda travma mənə gəldi ondan sonra. Birini deyə bilirəm, birini deyə bilmirəm. Qaçırdım, gəlirdim anamın evinə. Deyirdi ki, paltararını yıx get, yıx get. Məni təzdən göndərirdi ora. Yenə baş aşağı gedirdim, dözürdüm, dözürdüm. Mənim birinci uşağım tələf oldu. Hamısının da günahkarı mənim qaynanamdır. Yoldaşımla da birinci günah ki, sən məni kiminsə ayağına, ananın ayağına, kiminsə ayağına, nə qədər də olmasa mən sənin həyat yoldaşımın. Mənim də bir dəfə onların sözünə qulaq asan da bir dəfə mənim sözümə qulaq asaydın. Məni hamı alçatdı, əzdi, mən üçün dirəndim, yoruldum, gücsüz oldum. Gəldim anamın evinə, anam deyir ki, uşaqlara çörək verməyəcəm, atasına ver, atasına ver. Aydın da bunları danışdın, amma bizi izləyən milyonlara deyəcəyim bir sözüm var. Sən Axtarıramın səhifəsinə daxil olun, siz də öz fikirlərinizi yazın. Ruhiyyə deyir ki, mən uşaqlarımı heç olmasa həftədə bir dəfə görüm. Qaynana qaynata dediyim kimi bunun əleyhinədir. 5000 nəfərin şərhi ilə olmasa tamaşaçılar da öz fikirlərini yazsın. Hanım mikrofonu verin, sizlere gezin mikrofonu. Alın mikrofonu zahmet olmasa. İnanıram ki, mən ədalətin tərəfində olanlar. Yəni, o görməyi də mənə məhrum eləməsinlər. Heç olmayı uşaqları müəllimdən alıb görməyi də məhrum eləməsinlər. Xahiş eləyirəm. Yorumlarınızı gözləyirəm. Sən özün vermiş. Cəzənizlə Gülnaz xanım, qoyun fikrin desin də. Yəni şərait yaradın ki, qoyun o da öz fikrin desin. O da sözün... Səhv də oldu, elədim. Amma xahiş eləm, mənə kömək eləyin. Yalvarıram sizə, yorumlarınızı gözləyirəm. Sizin əlinizdədir. Nə bilim, tamaşaçıların fikirləri də önəmlidir. İnanmıram. Mən üzr istəyirəm. Bu xanım var. Bu xanım da elə bir bu timsak göz yaşlardır. Bak, bir dəqiqə bir söz desin. Sırası göz yaşını silib tap-patara başlayacaq bizi vurmağa, bizi təhqir eləməyə. Bu xanımda mən bunu görmürəm. İnanın, bu bir həftə görməyə... Oturacaq burada mənə əz. Ay xanım, mən o deyiləm.
Bir haftanın bir günü iki görürsün, saat. Daha hoş kadın kanım doğdu. Yalansa gözyaşlardı sen gözyaşın. Ay ruhu ya sen yalandan ağlıyorsan. Ben senin ne ne işlerini vermişsin ya ana. Sen özün özü vermişsin. Sen beni iyi niye bilersen? Sen beni niye yazmıyorsun? Özün özü vermişsin. Evi yıkmışsan indi gelmişsin ki. İki dakika, bir dakika ağlayır. Beş dakika başlayır cemaattan didişmeye. Olmaz akı. Ne diyeceksin? Asil Bakan burada güçlü kadınlar hamınız düşmüşsünüz bunun üstüne. Hamınız buna ele yanaşırsınız. Öz hayat tarifçinizde siz her biriniz burada eyleşen hanımlar ki var ha. Siz hamınız galip hanımlarsınız. Siz bütün maniyelere... Bizim ele çetinliklerimiz olmayıp ondan beter çetinliğimiz olmuyor. Ona göre ki sizin genleriniz... Eziyetimiz olmuyor. Sevda Hanım ona göre ki sizin genleriniz daha güçlü olup... Sizin atanızdan, ananızdan aldığınız genler, terbiyeler güçlü olubdu. Ona göre de siz bugünkü gün galipsiz. Ama o insansa bu vəziyyətdədir. Ona göre ki onun sizin ananız kimi anası olmuyor. Sizin atanız kimi belə atası getdim, olmuyor. Belə işlədim, belə elədim, bunu elədim. Eləməlisən daha, kənd yeridir, valideyindir. Sən də qız uşaqsan. Həyata tərbiyədən danışırdım. İşləməlisən, bu bir. Allah ikinci. Soğanın qıranı mən tərbiyə kimi verəcək. Sən orada deyir ki, özür istəyirəm. Mən bağışlayayım, mən bu sözü deyirəm. Yox, elə demə, Ruhiyyə, o soğanın qırağında, o dağlarda, fermalarda nə qədər böyük şəxsiyyətlər yetişir. Bəli, alimlər yetişir. Profesörler var bugünkü gündə. Ay Sevda Hanım, siz daşın, gül açmağın gözləyirsiniz. Bu yazıq qız kimdən analıq alıbdı ki versin? Hay Allah. Belə bugünkü gün onun bu vəziyyətdə olmağı... Siz onun anasını tanımayacaq, məni yetək edirsiniz. Bəlkə də onun anası, valla ayıbından, abrından, neysə, həyasından çıxmır bura. Bu qız özünə Sevda Hanım, bu 30 yaşında girdaba düşəndən sonra abr həyada düşməməlidir. Uşaq 3 yaşında, 4 yaşında doğru yön tərbiyə almalıdır. Getdi daha o, Elmir müəllim, getdi. O 3 yaş, 4 yaş, 13 yaş, 17 yaş getdi. İndi neynədi özünə? Mən də sizə onu deyirəm ki, indən belə sizin ona dediyiniz sözlər mənasızdır. Siz onu belə hədəfə çevirmişsiniz, bütün qəzəbinizi tökürsünüz onun üstünə, amma bu mənasızdır. Valla bunda timsak göz yaşlardır, 2 dəqiqə, 1 dəqiqə ağlayır. Sonra da fırlanır, başlayır, hamın cavabını verir. Mən buradan getməyəcəm. Mən qarşı eləm, Xoşqadam xanım. Bunu niyə sənlə də saxlamışsınız? Çıxardın, çıxsın, geçsin. Ümumiyyətlə, demir ki, mənə bir yol göstərin, onu demir. Heç kim ona yazmayacaq ki, o uşağı bir anıyor. Kaş, Sevda xanım, o timsah gözyaşlarından Ruhiyyənin anasının da olardı. O da helə olardı. Xoşqadam xanım, belə məsləhət bilirsən. Valla gözləmək, biz rəyləri gözləyək. Mən fikirləşirəm ki, o bəlkə də... Bəlkə dəyişəcək, bəlkə yanlış düşünürsünüz. Siz düşünürsünüz ki, həftədə bir gün, bir iki saat uşaqla görüşəndə o uşağa analıq hissi verə biləcək. Təbii ki, mən də sizin fikirlərinizə razıyam. Xanım, üzr istəyirəm, mənə qulaq asa bir-birimizə. O uşaqlar, analarını məktəbə gedəcəklər, böyüyəcəklər, qonşu uşaqları var, hər dəfə onların başına vurulacaq ki, sənin anan filan kəsdir. Ən azından onları yaxın getməsin. O nənə, baba onları böyütsün, oxutsun, onlarda psixoloji travma yaranmasın. Ay xanım, siz niyə bunu qəbul eləmək istəmişsiniz ki? Sevda xanım. Ruhiyyə o uşaqlara lazım deyil, o uşaqlar Ruhiyyəyə lazımdır. Bəli. Məsələ budur, ona görə biz Ruhiyyə, ona görə Ruhiyyə üçün danışırıq biz burada. Qardaşım, Ruhiyyə uşağı neynir, neynir uşağı. Özün yeri yox, yurdu yox. Dik edib kiminsə əlin altında işləyib, bir dənə, nə bilim, qaqqa billə alacaq. Ya bir nə bilim, uşaqa dalıb, gətirib uşağa verəcək. Ruhu şad olacaq uşaq. Həftədə bir dəfə heç olmasa... Gördüm, xanım deyək ki, psixolojiyası pozulacaq uşağın. Baxın, həftədə bir dəfə o uşaqları görmək ona görə lazımdır Ruhiyyəyə ki, heç olmasa onu təmənnasız sevə biləcək kimlərin solduğun bu planetdə hiss eləsin, duysun. O uşaqlara onsuz da o yazdın. Acın nəyi var yalabacına versin? Mən bir dənə mənə mikrofon verin. Elnurə xanımdır. Elnurə xanımın əsəblərini cilovlaya bilmədi. Yenə də efirə zəng eləyibdin. Daha doğrusu mənim telefonuma zəng etdi. Buyur Elnurə xanım, xoş gördük sizi. Elnurə Abdullayeva. Xoş gedəm xanım, salam. Hər kəsi salamlayıram. Ya mən bilirəm ki, 2 gündür, 3 gündür təzyiqim qalxıbdır. Ya mən infarkt olacağım. Ya mənim bütün tamaşaçıların əsəbləri körlanıb. Bu nə deməkdir? Bu nədir? Bu nə tərbiyədir? Bu nə özünü aparmaqdır? Bunlar nədir? Mən anlamıram. Biz insanları marifləndiririk, düz yola çəkirik. Bu qız bu olanlardan bir nəticə çıxartmaq əvəzinə, orada olan ekspertlərlə bir münasibətini düzəltmək əvəzinə, olanlardan peşman olmaq əvəzinə,
Deyir, siz kimsiz? Yaxşı, onlar kimdirlerse orada niye eləşiblər? Ona uşaq veririm əməlidir. Mən insanların geyiminə görə aşağılamıram. Bir uşağımız xəstə olanda biz boğazımıza çörək də yeyə bilmirik. Yaxşı, mən onu demək istədim ki, 4 il övladlarından kənarda qalan bu ana necə bəzənib düzənib efirə gələ bilər? Mən onu demək istədim. Bir qadının geyimi də olar, onun baxır işinə uyğun, bir qadının gəzməyə uyğun paltar geyinər, işə uyğun paltar geyinər. Bəli, mən anlayıram. O cavan da geyinə də bilər. Amma bu düşdüyü vəziyyətə uyğun geyinməlidir. Övladlarını atan qadın, sizcə can parçasını atan qadından siz nə gözləyirsiniz? Bu nə deməkdir? Çarəsizlikdən atıb, amma indi deyir keçmən istəmirəm baxmaq. Həftədə bircə dəfə görüşüm. Mən hətta bunu sən axtarramın səhifəsində müzakirəyə də qoydum ki, tamaşaçılar da siz səhifəyə qoydunuz, müzakirəyə qoydunuz. Xoşqədəm xanım, mən bir ana kimi sizdən xahiş edirəm. Mən onsuz da sizə zaten demişəm, məni nə yazıcı deyin, nə dramaturg deyin, nə psixologiya mərkəzin rəhbəri deyin, nə deyirsə deyin. Amma bir qadın olaraq, bir ana olaraq bu qadından, bu qızdan yüzlərlə bizim qadınlar oturub baxır, yüzlərlə yaşlı nəsil baxır. Bu nə deməkdir? Bu nə danışıqdır? Bu nə? Bundan bizim gənclər nə öyrənəcəkdir? Bu nə deməkdir? Yəni deyirsiniz ki, buna bir görüşü belə almağa kömək eləmir. Yox, mən deyirəm o qadına, o qadın bir qadın ki, öz kefində yaşaya 4 ildə bilsəydim, o qadın ora gələn qadınlar qədər əziyyət çəkirsə, doğrudan da bu qadın zülüm çəkib, alın təri ilə gedib haradasa işləyib, amma bu qadın bizə biyabırçı bir utanç verən bir şeylərdir. Amma Elnurə xanım indi düzgün yola gəlir, indi yəni ona heç kimsə dəstək verməyib də çarəsizdir. İndi deyir uşağı da istəmirəm, çünki baxmağa gücüm yoxdur. Amma mən bu uşaqlarla heç olmasa həftədə bir dəfə... Niyə baxmaq, Xoşqədəm xanım, əlləri şikəsti, əyəqi şikəsti, gözü görmür, niyə baxa bilmir, niyə baxa bilmir? Qaynana qaynata uşağı vermir, deyir biz vermirik uşağı. Düz eləyirlər, mən də olsam vermərəm. Düz edirlər, o qadının yanında uşaq böyərmi? Mən ilk dəfə ora gələn gündə, ilk dəfə gələn gündən sizə dedim ki, bu qadın uşaq axtaran ana deyil. Bəli, o qadın mənim üstümə gəldi, mənim xoşuma gəlmir. Elnurə xanım, o çarəsiz bir qadındır. Siz onun görüntülərini gördünmü? Buradakı hönkürtüsünü eşitdinizmi? Çarəsiz bir qadında olsa, əzizim, siz maddi tərəfdən, mənəvi tərəfdən yüzlərlə qadının yanında olmuşsunuz. Mənim dediyim başqa bir şeydir. 4 ildə bu qadın bir yerdə gedib başını salıb aşağı işləsəydi, bugün bəlkə hamıdan çox mən o qadına dayaq olardım. Amma mənim gördüklərim, mənim eşitdiklərim, mənim o qadın haqqında bildiklərim, həqiqətən də mən bir qadın kimi istəyirəm ki, siz onu oradan uzaqlaşdırasınız. Bu mənim fikrimdir. Və mən onunla üz-üzə belə gəlmək istəmirəm. Üz-üzə belə görmək istəmirəm. Bu qadının, mən ona baxmayacağım. Uşaqlarla ünsiyyətini alaq, qoy uşaqlarla başlasın görüşməyə. Çox xahiş edirəm. O qadını ya efirdən uzaq... Bircə dəqiqə, Gülnar xanımın sözü var. Buyurun, Gülnar xanım. Elnurə xanım, salam. Mən sizin fikirlərinizi hörmətinə yanaşıram, amma gəlin bir şeydə fikirləşək ki, Allah da bağışlayandır. Ən azından bu iki uşağın anasıdır. Gəlin bu şansı ona verək, görsün uşaqlarından, görürsün. Bilmək olmaz, bəlkə bir müddət keçəndən sonra həmin uşaqları artıq ünsiyyəti yox, onlarla qalmaq istəyəcək, yaşamaq istəyəcək, özünü toparlayacaq, o hisslərini qaytaracaq. Bəlkə uşaqlar da artıq onunla yaşamaq istəyəcək. Yanında sabah o qızla görüşsə, sabahın ruhiyyəsini böyüdəcəkdir. Mən istəyirəm ki... Elnurə xanım, mən elə düşünmürəm. Mən elə düşünmürəm. Niyə? O səhvini anlayıb artıq. Necə? Elnurə xanımın fikirləri mənim üçün önəmlidir. Mənim üçün önəmlidir. Bilirsən? Yox, mənim üçün önəmlidir. Sən məni görmüsən, ey burada, ilan zadam oturmuşam burada, mən ilan görüb görürsünüz burada. Dur, çıx burada, nə dedi? Nə deməliyəm, niyə əzməldi məni? Niyə əzməlisiniz məni? Səni kim əzməlisiniz? Sən özünü özünü əzməlisiniz. Bu qadın niyə anlamır? Orada oturan insanlar hansı çətinlikdən çıxıb gəlib orada oturublar. Onu niyə anlamır? Niyə ona baxdı? Gözünün hərkəsə dil verə bilir, hərkəsə cavab verə bilir, hərkəsi nə bilim səhv tuta bilir. Heç kəsin sözü onun üçün önəmli olmayıb. Görünür ki, vaxtı ilə ananın da, atanın da, qohumun da sözü onun üçün önəmli olmayıb. Önəmli olsaydı, zaten uşaqlarının ayrı qalmazdı. Təşəkkür edirəm Elnurə xanım fikirləriniz üçün. Təşəkkür edirəm. Xoş gələn xanım.
Sən sübut elə ki, həqiqətən sənin yaxşı ana olar. Yenidən ailə qur, gəncsən. Sübut elə ki, sən ailəyə layiq qadınsan. Ged yenə uşaq doğ və o uşaqlarının dalınca da gel. Siz də qəşəng söz dediniz. Harman üçün yazıq dünyaya gətirdiklərini baxa bilmiyorsunuz. Niyə ailə qursun? Normal bir dəfə qurdum. Niyə elə deyirsiniz ki, öz üzərini inkişaf elətdirsin. O ailə deyil. Ailə qursun. Ailə heç vaxt gec deyil ailə qurmaq. Normal ailə qursun. Analizləri Nurə xanımın tamamilə doğrudur. Və mən Sevda xanımın da iradlarını anlayıram, razıyam. Amma bir məsələ var. Yaxşı, burada bunun ruhiyyə kimi problemli qadın oturmasın, kimi dəvət edir. Angelina Jolie-ni dəvət edir ki, sənin nümunəvi ailən var. Yəni, problemi olan adama dəstək göstərmək lazımdır ki, onun o problemi daha da artmasın. Və eyni zamanda biz ruhiyyəni görsədib, tənqid eləyəndə birinci növbədə ruhiyyələrin analarına əslində gedir o tənqid ki, qızlarınıza vaxtında sahib çıxın. Analar, xalalar, bibilər, əmilər, dayılar. Bir söz deyim, o xoşqədəm xanımdan asılıdır deyə, bir ondan başqa hamımızı vurur. Sözü ilə vurur, hərəkəti ilə vurur. Ay, Sevda xanım, bilirsiniz niyə? Yeynəməlidir, əzilməlidir, gözünü müdafiə edir, də gərək bu, hamı əssin olur. Üzünə deyil, ana ol, qadın ol. Sevda xanım, o ana olmaq üçün bura gəlibdir. Siz ona ana ol deyirsiniz, siz elə gedin, hər hansı bir daşa deyin ana ol. O uşaq görməyib analıq, o anasından, bibisindən, xalasından qalıbdır, 4 ildir yoxdur. Uşağın 8 yaşı var. Bu 4 il saxlayıb, ana ol. Sevda, bir saniyə dayanım, biz nə istəyir? Bu qızı anadan analıq görsəydi? Sevgi görsəydi, bu öz uşağına sahib çıxa bilərdi. Siz onun o fəryadını işitmədiniz. O qızın həqiqətən, baxın, həmən o fəryaddan sonra mən dəhşətə gəlmişəm, mən qadın olaraq icazənizlə dostlar. O fəryaddan sonra mənim bu qadına yazığım gəlib, bu çarəsiz bir qadındır. Bu, indi demir ki, mən uşağım alayım. Gülnar xanım, indi bilmirəm, axırda elan edəcəyəm. Amma siz tamaşaçılardır, Sən Axtarıramın səhifəsinə daxil olun, öz fikrinizi yazın. Həyatda səhv edəni hamımız ayaqlayıb quyuya mı salaq, dostlar? Hərəmiz bir daş mı ataq ora? Şans verməyək mi? Şans vermək. Düzdür, ruhiyyə bura şans bir dəfə olar, iki dəfə olar, üçüncü ən sonuncudur mənə görə. Amma mən düşünürəm ki, Əgər biri bir səhv edib və gəlib səndən üzr istəyirsə, səhvinin düzəltməyə çalışırsa, bir dəfəlik də olsa ona şans vermək lazımdır. Ruhiyyə bir anadır. Ruhiyyənin o fəryadını Sevdadan fərqli olaraq mən düşünmürəm ki, o artistliyi eləyirdi. Mən düşünmürəm ki, o göz yaşları timsah göz yaşları idi. Baxın, bu qadın öz səhvini anlayır, deyir, mən uşaqları istəmirəm. Mən sadəcə həftədə bir dəfə balalarıma sarılım, görüm. Səhvini anlayır. Ona görə gəlin, birazca həyatda heç mi səhv etmədiniz? Bu qədər amansız, qəddar olmayaq.